Yox, klientlə danışırsansa, səndən şəxsiyyətsiz adam nə? Yox, mən başa düşürəm. Yox, səndən ki, ağır oldu. Bu qızı işləyirsə, axsaq qalbı da şəxsiyyətsiz. Ay kişi, mən səndən danışıram, sən dalıb çövürüb elə get, yaxşıdır. Heç olmasa. Mən görsən, oğlum ağzından gelim, dedim. O, sən də iştivadə ki, o qədər, klient səndən danışır, dalıb çövürüb getmə, ayıb, daxıqa. Sənin yon qabağında şəxsiyyətsiz adam nə? Yalan deyirəm, denən ki, yalan deyirsin. Sən balavınca, yalan deyirəm. Yox, mən səndən danışıram. Operator deyibdi, operator deyib. Yox, mən demirəm oğlum düzdür. Görsən, mən o sizin yanınızda bir kuram tutam. Otur, otur, bir dəqiqə gedir. Sağda deyibdir, özünə. Yox, sağda deyibdir.